növbəti tırımız Rusiyadan gəldi. Fiber yandı, izolasiya məhsulu boşaldılır. Qırmızı tırıqların içində. Əgər sizə də bu materiallardan lazımdırsa, avtokarın səsindən ola bilər, səsim yaxşı gəlməsin. Sizə də əgər kombinlərin izolyasiyasında, Rus spetslərinin izolyasiyasında izolyasiya materialı olan fiber axtarırsınızsa, mağazamızda satışdadır. Aşağıda əlaqə nömrəmiz qeyd olunub. Səhifəmizdə də keçid edib digər videolara baxa bilərsiniz.